Almaniya kansleri Angela Merkel Ukrayna prezidenti Vladimir Zelenski ilə görüş zamanı özünü pis hiss edib. Qırmızı xalda dayanan zaman Almaniya Nazirlər Kabineti rəhbərini titrəmə tutub. O, dövlət himni səslənən müddətdə əllərinin vəziyyətini təxminən 10 dəfə dəyişib. Sonra tərəflər danışıqlara yollanıb və təxminən 1 saat 30 dəqiqədən sonra mətbuat qarşısına çıxıblar. Mən bundan sonra azı 3 stəkan su içdim. Yəqin suya ehtiyacım varmış, hazırda özümü çox yaxşı hiss edirəm, deyə Angela Merkel jurnalistlərin onun səhhəti barədə suallarına cavab verərkən bildirib. Son günlər Berlində isti hava şəraiti hökm sürür. Almaniya paytaxtında havanın hərarəti 30 dərəcəyə çatıb.